Ölkəmizdə milli istehsalın artırılması məqsədilə yeni xalçaçılıq müəssisələrinin tikintisinə başlanılıb. Azərxalça Açıq Səhmdar Cəmiyyətinin sifarişi ilə ötən il bölgələrdə 10 belə müəssisə inşa olunaraq istifadəyə verilib. Hazırda isə yeni müəssisələrin yaradılması istiqamətində işlər davam etdirilir. Bu ildə həmin sərəncama uyğun olaraq daha 10 belə müəssisə tikintisi başlanılmışdır. Bakı ətrafında 2 müəssisə Qobu kəndində və Nardaran qəsəbəsində tikilir və rayonlarda Kürdəmir rayonunda, Şabran rayonunda, Qobustan rayonunda, Coranboy rayonunda, Biləsivar rayonunun Cəbrayıl rayonundan olan Qasqın Köskünlər şəhərciyində bir istehsal müəssisəsi tikilir. Kürdəmirdə yeni yaradılan xalça istehsalı müəssisəsinin ərazisi 1200 kvadrat metrdir. Hazırda burada inzibati binaların tikintisi aparılır. Daxili və xarici divarların tikintisi, kərpiş divarlarının tikintisi gedir. İçəridə elektrik otağıdır, ambardır, rəisin otağı. Bu işlərin, kərpiç işlərini, arı kəsmə işlərini başlamışıq. Gündəlik bizdə 40 nəfər, 45 nəfər fəhlə çalışır. İşin var 50%-dən çoxusu yerinə yetirilmişdir. Biz bunu noyabr ayında təhvil verməyə çalışırıq. Yeni inşa olunan xalçaçılıq müəssisələrində çalışacaq toxucuların hazırlanması prosesinə də başlanılıb. Qadınlara bu sənətin sirləri öyrədilir. Bu müəssisələrin hər birində 150 nəfər və daha artıq insanın işlə təmin olunması nəzərdə tutulur. Əsasən də qadınlarımız, qızlarımız burada xalça toxuyacaqlar. Qızların öyrədilməsi prosesi bütün rayonlarda başlamışdır və hazırlıq gedir. Hər yerə yazıb elan eləmişik, kimi xahişi çəkir gəlsin, burada iş açılır, iş qurulur, öyrəncəsin, bilsin. İndi elanları işdən hamısı özü gəlir, gəlib yazılır və oturur buradan bizlə burada əziyyət çəkir, iş öyrənir. Eşitdim, gəldim öyrənmək üçün. Yaxşı sənətdir, indi qadın işi də gəlib kim öyrənə bilsə yaxşı sənətdir. Ölkəmizdə yeni xalçaçılıq müəssisələrinin yaradılması yerli istehsalı artırmaqla yanaşı, hazırlanan xalçaların Azərbaycan brendi adı altında xaricə ixrac imkanlarını da artıracaq. Elmir Həsənov, Aqil Əsədov, Kürdəmir.